Az bacı, gözümden gördüm, balama toxundum, sığalladım. Necə qoyulmuş beləcə də orada dururdu. Bizim balalarımız ölməyibdir. Bizim balalarımız. Mən bundan sonra balama ağlamaram ki. Bəlkə, nə bilim, qərifsiyəm, bəlkə həsrətini çəkəm, onda ağlayam. Mən balamı bundan sonra ölü deyib ağlamaram. Mən balam yoxdur, öldü demərəm. Mən, bizim balalarımız yaşayır, bizə ona inanın. Bax, mən görmüşəm, o getdiyimiz yerə and olsun ki, o İmam Rıza ağanın hərəminə, onun yatdığı yerə and olsun ki, İmam Hüseyin müsibətinə and olsun ki, necə qoyulmuş deləydi, yerdən qaldıra bilmirdilər. Yerdən qaldıra bilmirdilər. Aleyküm, salam qardaş, sağ ol, şükür Allah, sizdə nə var, nə yox. Bu bizim doğmaca əmin nəvəsidir. Yəni, oradaydik, bu... Elə bir yerdə dəfn olunmuşdu ki, problemli yer idi. Söz söhbət olmuşdu, elə yanında yatanlar. Yəni, başqa söhbət idi də, yəni, çıxarılasıydı. Bu gün getdi, icra nümayəndəsi gəldi. Paltarda, nəmi o, maskalatlat belə geyindilər. Anasını qoymadılar, atasını qoymadılar, biz də getmişdik. Çox adam getməyə qoymamışdılar. Anası da təzə namaza başlayıb, Məşədə getmişdi imamıza ziyarətinə. Çox əzəmətli bir qadındı Allahın izni ilə. Atası sakit dinməzdi belə. Hətta külək əsən istiqamətli idi, otumuyun ki, iyi qoxu ola gələcək. Həmən o paltar geyinən kişi əlcək axtarıdı. Maskası vardı üzündə, istəyirdi ağla bir də bağlıya ki, bəs iyi qoxu. Nəysə, anası deyir ki, mənə dəyməyin də. İcra hakimiyyəti bir 15 metr aralı durdu, özü gəlmişdi, rənglan icra hakimiyyəti. Nümayəndələr, elə ki məzar açıldı birinci daş. Yaz yağışı yağanda torpaq iyi verən iyi gəldi qardaş. İcra hakimiyyəti də gəldi yaxına, bayaqdan maska axtaran, ki bir dənə də maska taxım kişi, əlcək axtaran, elə bir əlcək yox, dirsəyə qədər qara əlcək geyinən adam. Anası gəldi yaxınlaşdı, dedi ki, Bacıca oğlundan görüş. Qardaş, deməli, 2 metrə yaxın boy vardı o uşağın. 18 yaş tamam olmuşdu. Qəbirdən nə tər ki, təzə insanı dəfn edirlər heylə. Çıxartdıq, qoyum açmağı da açmadıq, üzün başın diricə. Amma bütün əzaz sistemi yerində, yəni bir dənə qurt, quş, bir damla qan, partlamaq, iyi gəlmək, heç nə yox. Necə ki, o əskidə belə ağdan sallar üç yerdən. Elə saldıq, qaldıdıq, hətta icra nümayəndəsi dəmirdən tabut gətirmişdi. Dəmirdən ki, dağılıb da yığılacaq, elə də dəfn olunacaq. O tabut da qoyuldu qırağa, çıxardırdı elə, qoyuldu tabuta, alındı çiynə. Qardaş, deyən heç bir kilo da çəkisi azalmayıb. Tərtəmiz, gül kimi. Oradan gətdik Bakıya. Sungayt da dəfn olmuşdu. Orada dəfn elədi. Yəni, bugün biz bunu yaşadıq, qardaş. Yaz yağışı yağar meşiyə. Torpaq ki, belə qoxu verər ha. Ucur iyi gəldi. Kərbalaya. O 15 metr, 20 metr aralı qaçan icra hakimiyyəti özü şəxsən gəldi durdu məzarın başında. Bəyəxtdən yeçə-yeçə danışan, əlcək axtaran, maska axtaran ki, indi orada bitər olacaq adam maskasını çıxartdı, anasını deyir ki, bacıca balandan görüşür.